İslam tarixində belə bir hadisə keçir, hekayə keçir. İslam Peyğəmbəri bir gün məsciddə xütbə edir və xütbədən sonra bir nəfər Allahın Rəsuluna sallallahu aleyhi və alihi və səlləmə yaxınlaşır. Ya Rasulallah, ey Allahın Rəsulu, mənim heç nəyim yoxdur və mən çox sıxıntılar içərisindəyəm, çox narahatam. Hətta bəzən bu halımla mən Rəbbimə asi oluram, naşükürlük edirəm, nankörlük edirəm. Bu günləri qarşılaşdığımız hadisələrdəndir. Məsələn, deyir, mən namazımı da qılıram, orucumu da tuturam, amma sıxıntılar içərisindəyirəm. Baxıram, məsələn, bir qonşumda, nə bir elimdə, obamda, nə namazı, nə orucu, heç bir sıxıntısı da yoxdur. Yəni, bu hal biraz ged-gedə onu ibadətində də soyudur, mənəvi cəhətdən də ged-gedə sarsıdır. Amma əslində bu belə olmamalıdır. Deyir, yaxınlaşır Peyğəmbər salavatullaha, deyir, mənim heç nəyim yoxdur, çox sıxıntılar içərisindəyəm. Peyğəmbər salavatullah ona baxıb, deyir ki, əgər o istədikləri sənə vermiş olsaq, məsələn də arzuları üçün etmiş olsam, ev istəyirsən ev verilsə, minik istəsən minik, aylıq maaş, büsbütün ehtiyacların qarşılanarsa, bunların qarşılığında o iki gözü çıxardıb mənə verə bilərsənmi? Verərsənmi? Bu bir anlıq dayanır, deyir, ya Rasulallah, əgər o evə sahib olub o evi görə bilməyəcəmsə, o minici alıb bu gözləri verəndən sonra onu sürə bilməyəcəmsə, bir sözlə də bu yaxşılıqları görə bilməyəcəmsə, mən gözümü vermərəm. Gözü vermərəm. Peyğəmbər salavatullah buyurur, elə isə Allahın sənə nə qədər qiymətli nemət verdiyinin heç fərqindəsənmi? Yəni, sənə bu qədər gözəl bir nemət bəxş etdiyi təqdirdə sənə verdiyinin sən şükrünü etməyib, amma şikayət edirsən, Rəbbinə nankörlük edirsən. Bir sözlə, bu sözlərdən həmin səhabənin gözləri doldu və o anda başa düşdü ki, ən böyük sahib olduğu nemət Rəbbimizin elə ona verdiyi o nemətlərdir. Amma çox əfsuslar. İnsan neməti itirdikdə dəyərləndirir. Bəzən nemət əlindən çıxandan sonra onu qiymətləndirir. Nemət əlindəykən lazımı qədər ona qiymət vermir.